Salam, hər vaxtınız xeyir olsun. Yeni bir vloga, yeni bir günə xoş gəlmisiniz. Yeni bir gündən sizi hər kəsi salamlayıram. Necəsiz? İnşallah ki, yaxşı olasınız. Məni soruşsanız, mən də şükür Allah, yaxşıyam. Dünənki videonu sildiyim axşam. Gördüm ki, səhv göndərmişəm. Sağ olsun, arabacımız yazdı, mənə xəbər verdi. Baxdım, gördüm ki, səhv göndərmişəm, tez o videonu sildim, yəni tezləşdirmişdim sonunu. Orada da heç nə başa düşmək olmadı ki, mən orada nə deyirəm. Götürdüm onu, sildim, dedim səhər-səhər düzəldib yükləyərəm. İndi bugün də bazar günüdür, həftənin sonuncu günüdür. İndi uşaqlar üçün səhər yeməyini eləyirəm. Səhər yeməyini eləyəndən sonra gedəcəyik qızıma kurt qalmağa. Çörəkləri götürürəm. Çörəyim usta az mı olurdu evdə? Hamısını uşaqlar qırıq-qırıq eləyiblər. O atxotu istəmirəm də tulluyum getsin. İndi bunları hamısını belə qurt-qurt doğruyuram. Keçən sə deyəsən evinin günlüyündə görmüşdüm. Bir də hansısa kanalda görmüşdüm belə bir şey hazırlamışdı. Çox xoşuma gəldi. Dedi mən də eləyim. İndi bunları deməli doğradım. İndi mənə yumurta lazımdır. Dən yumurta da götürürüm. Bugün menüda toyuq qızartması var. Toyuqdan pişirəcəm. Toyuqdan yeməyimiz olacaq. Valla adam qalır hər gün ki, nə pişirim, nə pişirim. Sər-sər yuxudan duran kimi yoldaşıma deyirəm. Bugün nə pişirim, nə yemək istəyirsiniz? Nə bilim. Bunu da dedim ki, toyuq qızartması eləyim ki, həm bugünə, həm sabaha geçsin. Toyuq qızartması elədir ki, 2 günlük gedir məndə. Çörəyi də arxada qoymuşam, xəmirini. O da hazırdır. Gözləyirəm, qıcqırsın, gəlsin. Yanıma hər şey qoymamışam, düz də almaq lazımdır. Düz tökürüm. Soğan olsa daha da yaxşı olardı. Mən bunun içərisində biraz qatıq əlavə eləyəcəm. İçərisində biraz qatıq əlavə eləyirəm. Pul biber. Göğərtiniz varsa göğərti də əlavə eləyə bilərsiniz. Məndə hər hansıda göğərti yoxdur. Gerek küncüt almaq lazımdır, çörək otu almaq lazımdır. Hamısından gerek gedim alın. Bir dənə qızımın paltosunu alıb qutarsaydıq, rahatlanardım. Toyuq artıq pişib, dedim toyuqdan da bir dənəsini diddim. İstirəm onun içərisinə atım, biraz toyuq dadı da versin. Görək necə alınacaq, dadı nə olacaq. Bir balaca pendirim də var, olan pendiri. Bu pişəndən sonra pendir də qoyacam üzərinə. Thank you.
ki belə gedək. Hal-hazırda Təzə Aslanova gəldi. İndi baxaq görək nə tapırıq buralarda. Salam. Kutkalar hansı tərəfdədir sizdə? Aha, var elə söyləmiş. Sərtimizimiz var xan. Aha. Bir parkalarımızdır. Yukarıda olan kısa balonkalarımız, bir de bulaşıklarımız, her iki gelmiyor çok. Gelmiyor. Ama bu size geçen kalır. Ben görmüştüm ya. Kimden prosto elebilekten giyinebilir. Bakalım. Sonunda kızım için kurtka taptık. Böyle bir kurtkadı. 200 neydi? 112 manataydı. İndirimlə 105 manata aldıq. Mənim həddindən artıq çox xoşuma gəldi. Dizə qədərdi. Yaxşı da Türk malıdır. Çox keyfiyyətli maldır. Çox xoşuma gəldi. Bunun başqası var idi. O da qəşəng idi. Sadəcə olaraq mal Amerika idi. Həddindən artıq uşağın əynində də çox gözəl durdu. Düzdür, bu belə şey istəmirdi. Belə bir şey istəmirdi. Düzdür, o bir sərs tipində istəyirdi, amma yox idi. Həzə Aslanovu da gəzdik, tapa bilmədik. Axırda Əhməd tərəfini, o Zəkərdən arxa tərəfdə orada biraz aralar var. Binaların arasında orada bir mağaza vardı. Ora girdik, oradan tapdıq. Yəni, belə bir maldan mən səçim, mən Əhməd tərəfdə görməmişəm. İndi bilməm, bəlkə siz görmüş olarsınız. Amma mən görməmişəm. Əyində çox gözəl durdu. Çox xoşuma gəldi. Belə, indi də gedim yeməyi bişirim, qabları yum. Evdən çıxanda qabları yub qutara bilməmişdim. Gedim onları yum qutarsın. Yeməyi də pişirdim, toyuq bozartması pişirdim, amma dalını sizə göstərmədim. Qabları yudum, 1-2 dənə qab qalıb, xəmirin tavası qalıb, bir də toyuğun qazanı qalıb. Onları qoymuşam istaha, birazdan yuyacam, daha o tərəf sizə göstərmirəm, qorxmayasınız. Bir də tomatı açdım. İndi keçən səfər bir xanım yazmışdı ki, bəs belə tomatı necə saxlayırsınız ki, xarab olmur. Mən də sizə göstərəcəm. Başqa bir bankam yoxdur. Var, sadəcə olaraq yuxarıdadır. Təzə yumuşdum da yuxarı çıxmadım. İstəyirəm sizə göstərim mən bu tomatı necə saxlayıram. Başqa bir banka götürürəm. Bunun içərisinə tomatı boşaldıram. Mənə nə qədər lazımdır. Məsəl üçün. Düzü biraz sulu eləmişəm mən. Özüm belə sulu eləmişəm. Bunun ağzını bağlayıram mən. Gördünüz, mən bunun ağzını qapağını bağlayıram. Və bu vakum olsun deyə qapı başı aşağı salıram. Və beləcində sərin yeri qoyuram, sərin yerdə də qalır. Həmçinin bu. Ümumiyyəcə, hər dəfə tomatı açdıqda, açıb qutarandan sonra, məsəl üçün, nə qədər lazımdır sizə götürdüsə, mən bu tomatları hamısını baş aşağı salıram. Baş aşağı salanda onda elə bir ki, vakum əmələ gəlir, geç xarab olur. Başa düşdüyüz, hava keçmir daha bu tərəfdən. Ona görə mənə belə bu üsul çox faydalıdır. İstədim onu da sizinlə bölüşüm. İnansız günləri o qədər yorulmuşam. 2 gündür elə yollarda qızım üçün qurtqanı axtar. İnansız bayaqlar bir xanım düz yazmışdı. Elə axtaranda, axtarmayanda adamın gözünə girir. Amma axtaranda heç nə tapa bilmirsən də, istədiyi bir şey tapa bilmirsən. Bax, ona görə günləri elə bir video çəkə bilmədim. İnşallah sabahdan yenə uşaqlar məktəbə gedirlər. Sabahdan
başlayarıq yenə işimizə, gücümüzə. Çünki altı bazar heç nə eləmək olmur. Bilmirəm sizdə necə. Çünki uşaqlar yemək elə, onu elə, bunu elə, hər kəsən gəlir. Mama bunu ver, mama onu ver, çay ver. Ona görə alınmır video çəkmək. Ona görə də videolar belə qısa olur. Nə bilim, inşallah ki, bu tomatı necə saxlamaq lazımdır, açdıqdan sonra necə saxlamaq lazımdır. Bu sizə faydalı olar. İnşallah xeyrini də və faydasını da görərsiniz. Burada mən sizinlə sağollaşım. İnşallah, inşallah qismət olsa yenə görüşərik. Hələ ki də şirniyyatlar heç nə eləmirəm. Un gözləyirəm. Sabahlar inşallah yoldaşım un alacaq. Burada yoldaşım haradasa qabaqda bir dənə abdovoy var. Oradan gedir, oradan alır unu. 10 kiloluq, 10 kilo. Biz çünki balaca unlardan almırıq. Bir də sabahlara əgər çıxsam, istəyirəm bir balaca bir ancaq şirniyyatlar üçün də o da yoldaşım alıb qutarandan sonra baxım görüm hansı undan alacaq, necə olacaq. Ondan sonra mən un alaram. Artıq başlayarıq sizinlə birlikdə şirniyyatlar pişirmək. Əslində mən istəyirəm uşaqları məktəbə gedəndə şirniyyat pişirim, uşaqlar üçün məktəbə göndərim. Çünki beləncədə ac qalırlar. Bufetə getməyə də ürəyim əl vermir. Ya isə alıram, verirəm. Ya şokoladdan, ya da nəsə piçinindən də. Amma uşa istəyirəm bir gündən başlayayım yavaş-yavaş özüm pişirim. Özüm bilirəm də nə pişirirəm, nə inirəm, hansı yağdan istifadə edirəm. Ümumiyyətcə, bizə heç vaxt uşaqlar üçün alıb verməmişik. Özüm pişirmişəm, vermişəm. Yoldaşım da elə şeydən həddindən artıq çox narazı olur. Yəni, maqazindən nəsə alıb o şirniyyatları zadı verməyə. Deyir, evdə özüm pişir, özüm ver. Nə bilim. İndi görüm, hansı undan alacaq, necə unu olacaq. Ondan sonra başlayarıq şirniyyatlar pişirməyə. Belə qızlar, burada mən sizinlə sağollaşım. Ümid edirəm bu videonu da sevərək və bəyənərək izləmiş olarsınız. Sağ olun, sağla qalın, özünüzə yaxşı baxın. Hələlik!